Bismillahirrahmanirrahim. İlahi Həyat proqramında xoş gördük siz əziz tamaşaçıları. Ümid edirəm hər vaxtınız xeyir olsun və inşallah hazırlıqla və çox maraqla bilirəm ki, dindar qardaşlar gözləyirlər bu verilişin söhbətlərindən və hazırlanan materiallardan yaxud bəzi suallar ki, burada cavablanır, bəhrə aparalar inşallah. Bir qısa fasilədən sonra hörmətli qonağımızı sizə təqdim edəcəm. Buyurun. Cənab Hocatül İslam vəl-Müslimin Həbib Muhammed Nəcad istidiyamızın qonağıdır. Hocam, çox xoş gəlmişsiniz. Sağ olasınız. Həmişə kimi sizin söhbətlərinizdən istifadə edəcəyik. Söhbətlərinizin əvvəli bu barədə olur ki, İslami baxımdan necə yaşayış tərzimiz olmalıdır? İslam dini dünya üzərinə gələndən sonra çoxlu tövsiyələri oldu insanların səadəti üçün, tərəqqi yaşayış üçün və demək olar ki, həm dünya, həm ahirət həyatımızı yaxşıca sürmək üçün bizə çoxlu tövsiyələri olubdur və bunlardan siz söhbət edirsiniz. Keçən verilişimizdə yemək barəsində söhbət etdiniz. Yeməkdən qabaq, yeməkdən sonra, yemək əsnasında hansı qaydaları, hansı tövsiyələri riayət etsək, bu bizim həm özümüz üçün, həm ailəmiz üçün, həm ruzimizin çoxalması üçün xeyirlərini buyurdunuz. Bugün də inşallah görək sizdən nə barədə söhbət edirsiniz. Buyurun. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in innehu khayrun nasirin ve mu'in. Ben selam arz edirəm aziz ve mümin ve təqvalı bazı kardeşlere ki bu müddəti bizi təhammül ediblər ve eləyə bilmişik aziz müminlerle danışaq ve eğer elimizden gelse hadis ve ya rivayet ve ya şer'i bir mesele arz edə xidmətlərinə. Yaşayış tərzi İslamda çox mühim bəhslərdəndir və ərz elədik ki, əsasən İslam dini demək olar insanlar üçün yaşayış tərzidir və insana öyrədir ki, necə yaşasın və necə çalışsın ki, dini qaydaları riayət etsin və beləliklə həm dünya və həm axirət saadətini əldə etsin. O cümlə məsələlərdən ki, hal-hazırda da çox mühümdür, insanların bir-biri ilə əlaqəsidir. Biz yaşayışda çoxlu insanlarla üzləşirik, birləşirik, danışırıq, söhbət edirik, eşidirik sözləri və necə onlarla əlaqə saxlamaq çox təsiri vardır insanın yaşayışında, cəmiyyətin bir-biri ilə birliyini icad etməkdə çox təsiri var. Bu, demək olar, əlaqələr barəsində hal-hazırda dünyada da çox müxtəlif elmi sözlər gedib və çoxlu bəhslər, elmi bəhslər olubdur və biz o bəhslərə varid olmayacağıq, bəli, eləyə bilərlər müminlər bu barədə çoxlu kitablar mütaliə edələr. Amma mən günlərsə əgər eləyə bilsəm, biraz qulaq asmaq barəsində və bu, böyük məsələ ki, həqiqətən özünə görə bir sənətdir, bir hünərdir insan üçün ki, yaxşı qulaq asa. Bu, eləyə bilər həm ailədə, ər-arvad arasında, dostların arasında, uşağınla atasının arasında, anasının arasında çoxlu eləyə bilər mühüm rolu olsun. Müəlliminlə şagird arasında hal-hazırda universitetlər, məktəbxanalar çoxlu müxtəlif elmi müəssisələr vardır ki, dərs oxunur, dərs deyilir, eşitmək orada ən mühüm rolu ifa edir və ona görə bu tövsiyələrə, dinimizdə olan tövsiyələrə görə diqqət edək. Birinci tövsiyə budur ki, bizim dinimizdə Peyğəmbərimizin sirəsi buydu ki, mütləq qulaq asardı danışanın sözünə. Peyğəmbər Əkrəm o qədər diqqətlə qulaq asardı, hətta öz müxaliflərinin sözünü də o qədər diqqətlə qulaq asardı ki, Quranda varımızdır ki,
kafirlər və müşriklər deyirdilər, Peyğəmbərə əkrəm istirdilər, tən etsinlər, deyirlər ki, bu elə qulaq da elə bir, fəqət qulaq asmaqdan sonra ayrı bir şey bilmir və Quran da buyurur ki, ey Peyğəmbər, deyilən onlara ki, qulaq asmaq çox-çox yaxşı bir əməldir. Xeyrun ləkum, sizlər də üçün yaxşıdır, ey kaş siz də qulaq asan bir insanlar olaydınız. Dualarımızda var, Biharul Ənvar kitabında da hədisdir ki, buyurur Pərvərdigarım, mənə yaxşı qulaq, yaxşı göz və yaxşı quvvət vericilən ki, eləyə bilim, öz vəzifəmi, öz borcumu o cür ki, var, əda edim. İnsanın vəsilələrindən biri də qulaqdır ki, eləyə bilə o cür ki, vəzifəsidir cəmiyyət içində, onu düzgün əda eləsin. Ona görə qulaq asmaq barəsində çoxlu sözlər eləyə bilirik, danışaq, amma mən fəqət bunu ərz eləyə bilirəm ki, Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləm və İmam Rıza aleyhissalam sirəsində hər ikisində hədislərdə vardır ki, ta o şəxsi ki, danışırdı və danışığı sona çatmamışdı, heç vaxt Peyğəmbər Əkrəm və İmam Rıza aleyhissalam onların sözünü qət eləmədi, qırmadı və icazə verdi ki, onlar sözlərini kamil danışsınlar. Birinci qanun, birinci qaidə, ədəb qulaq asmaqda budur ki, bir nəfər ki danışır, onun sözün kəsməyəsən. Bu, çox mühimdir. Əvvəla qulaq asasan, ikinci o ki, sözünü kəsməyəsən. Əlbəttə, qulaq asmaqlar müxtəlifdir. Məsələn, əgər bir nəfər nəsihət edir, onun bir qanunu var, bir qaydası var qulaq asmaqda. Əgər bir nəfər elm insana öyrədir, müəllimidir, onun bir qanunları var dinimizdə qulaq asmaqda. Əgər bir nəfər fəqət ürəyi doludur, qəmlidir, qüssəlidir, indi bir nəfəri dünyadan gedib və ya dünya malına bir sədəmə dəyib, ya inki hətta dininə bir lətmə dəyib, bir günah edib, ürəyi doludur, qəmlidir. Əgər beləncə bir adam danışır ki, ürəyin boşasın, onunla da nə cür əlaqə saxlayıb və qulaq asmaq, onun da özünə görə bir başqa ədəbi var ki, biz bunların hər birisinin barəsində çalışacaq, söhbət edəyək. Bir günlərisi müəllim barəsində ərz edirik ki, İmam-ı Səccad əleyhissalam Risali hüquqda buyurur ki, amma müəllimin o şəxsi ki, sənə istəyir elm öyrədə bir haqqı var sənin boynunda və onun haqqı budur ki, diqqətlə qulaq asasan, hər nəm nə deyir öyrənəsən və qulaq asmağın da bir cür olsun ki, fəqət biz deyək, münfəil qulaq asma olmasın, sual soruşmaqla onu maraqlandırasan danışmağa və müəllimi eləyə biləsən o qədər maraqlandırasan ki, elmini sənə kamil versin və belə olmasın ki, heç meylisiz, əlaqəsiz olsun ki, eşidənə söz vermək. Onu əlaqəyə gətirmək qulaq asmaqda çox mühümdür, çoxlu təsiri var. Bu, bir böyük bir məsələdir ki, əgər bu məqulaya varid olsaq, özünün bir xas bir bəhsi var ki, bilmirəm də fikirə çox düyünəsi. Təşəkkür edirəm, bəli, kifayət edər, istifadə elədik. Xatırımızda da qalmaq üçün elə bunları bu cür qısa şəkildə buyursanız daha yaxşıdır. Həqiqətən də o cür də elə bizim verilişimiz də sizin suallarınız gəlir bura. Həqiqətən bizə həm şövq verir, həm zövqə gətirir ki, bu verilişi davam etdirək üçün istifadə edirsiniz. Mesaj vasitəsilə yaxud email vasitəsilə çoxlu suallar gəlir. Və beləliklə də cavablarını buyururlar. Bugünkü verilişimizin birinci sualını ekranda baxın. Salam. Risalədə bir yerdə deyilir ki, əgər insan qazancdan digər bir yolla mal əldə edərsə, məsələn, ona bir şey bağışlayarlarsa, illik xərcindən artıq qaldığı təqdirdə onun xümsünü verməlidir. Risalənin digər bir yerində isə deyilir, əgər xümsü verilməmiş olan bir şeyi 12 imam şiəsi olan bir müsəlmana bağışlayarlarsa, onun 5-də 1-i bağışlayanın öz üzərindədir. Bağışlanan şəxsin üzərinə bir şey gəlməz.
Bunlar arasındakı fərqi anlamadım. Bir yerdə bağışlananın üzərinə xüms gəlir, digər məsələdə gəlmir. Mümkünsə hər iki məsələni ayrıca izah edərdiniz. Bəli, çox ətraflı bir sual idi hocam. Buyurun, xoş. Bəli, hədiyə məsələsi xumsuda mühüm bir məsələlərdəndir və müctəhidlərin də fətvası bu barədə müxtəlifdir. Və mən Həzrət Ayətullahul Uzma Xameneyinin fətvasını əvvəldə ərz edirəm, amma başqa fətvalara da bir işarə edərəm ki, müminlər bilsinlər. Həzrət Ayətullah Xameneyi hədiyə barəsində fətvası budur ki, əgər bir şəxsə hədiyə versələr, hədiyənin mütləq xumsu yoxdur və onun lazım deyil ki, hədiyəni hədiyə xums versin. Amma müstəhəb ehtiyatdır. Əgər il qutuldu və o hədiyə o qədər idi, o qədər çox idi ki, il qutulandan sonra mənim o xums tarixim gəldi, yetişdi və o puldan qalıbdı o hədiyədən, müstəhəbdir ki, onun xumsun verəm. Vacib deyil, amma müstəhəbdir, xumsun verəm. Bu məsələ Həzrət Ayətullah Uzma Xameneyinin fətvalarında demək olar 830, bilmirəm, 6-cı məsələdir. Amma bu mömin ki deyib 1762-ci məsələdə bu nişan verir ki, Həzrət Ayətullah Uzma Xameneyinin fətvasını deməkdə deyil, bəlkə başqa bir müctəhidin fətvasıdır və mən də baxdım bir risalələrə, gördüm ki, bu məsələ bu şumarədə Həzrət Ayətullah Şubeyri Zəncaninin demək olar fətvasını bu mömin sual edibdir. Həzrət Ayətullah Şubeyri Zəncani və çoxların müctəhidlərin müxtəlif fətvaları var. Bəziləri mötəqiddirlər ki, hədiyənin vacibdir, hətmən gələ xumsunu verəsən, elə o cümlədən Ayətullah Şubeyri Zəncani də onlardandır. Xumsu vacib bilir. Bəziləri bu xumsu vacib bilir, fəqət o yerdə ki, hədiyəni iki yerə bölür. Deyir, hədiyə bir kiçik hədiyə varımızdır, bir böyük hədiyə varımızdır. Kiçik hədiyələrdə il başına kimin xərcləniləcəkdir, onların xumsu yoxdur, amma əgər hədiyə böyük bir hədiyə olsa, onda ki, il başından keçir və bir il də üstündən keçir, o da elə qazancılar kimi sayılır və ona xums vacibdir. Amma bəzi müctəhidlərin fətvası budur ki, ehtiyatı vacib eləyiblər hədiyənin xumsunu. Yəni, eləyə bilərsən, onun fətvasını əməl eləməyəsən və başqa müctəhidlərin fətvasını əməl eləyəsən. O Həzrət Ayətullah Uzma Xameneyinin fətvası sərihdir. Hədiyənin xumsu mütləqa yoxdur. Fəqət o yerdə ki, xums, bu hədiyə çox olsa, müstəhəbbidir ki, bu eləyə bilər, hədiyədən xums da versin. İndi bir məsələ də bu sualda var idi ki, elə bir fərqli görünürdü. Yəni, mən fikirləyirəm, iki fətvanı bir-biri ilə qatışdırıbdır və bu mümin eləyə bilməyib, bunları bir-birindən ayırsın. O risalələr, bəzi risalələr var ki, neçə müctəhidin fətvasını yazırlar, şayət o bunun əlinə yetişib və neçə məsələni bir-biri ilə qatışdırır. Bəli, elə bu onu göstərir ki, əziz mömin və dindar tamaşaçımız çalışmalıdır ki, öz müctəhidinin fətvasını dəqiq əməl eləyə. Çünki bəzən fərqlər vardır və bu fətvanı diqqət etmək lazımdır. Telefon bağlantımız var. Eşidirik sizi, buyurun. Alo. Alo, buyurun. Axşamınız xeyir olsun, ağalar. Axşamınız xeyir. Özünüzü təqdim elə, zəhmət olmasa. Mən Bakı şəhərindən danışıram. Adım Gülarədir. Bəli. Mənim ağaya sualım var idi. Buyurun. Bizdə Bakı şəhərində 3 dənə pirimiz var, ziyarətgahımız var. 7-ci imamın qızlarıdır. Bibi Heybət, Rəhimə xanım, bir də Leyla xanım. O 3-cü xanım Leyla xanım haqqında istədim ki, ağa bizə bilgi versin. O haqqında biz heç nə məlumatımız yoxdur. Bəli. 2-ci sualımda bilmək istəyirəm ki, Peyğəmbərimizin neçə əmisi olub, onun adlarını zəhmət olmasa ağa deyərdim. Axır sual işmə. Bəli, zəhmət olmasa ikinci sualınızı bir də təkrar edin. İkinci sual... Alo? İkinci sualım odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin neçə əmisi olub və adlarını zəhmət olmasa deyərdir. Bəli.
Çox təşəkkür edirəm, sağ qalın. Sağ olun, Allah razı olsun. Sağ olun. Bəli, imamzadaların murdun əvvəl sualı fikir, mən o cür düşündüyüm ki, Bakıda bəli, bəzi imamzadalar vardı, həm Rəhimi Xatun, həm Həkimi Xatun və bəziləri, bəzi imamzadalar da vardı, mən çoxunu heç tanımıram. Bəli, bunu bilirəm ki... O üçüncü bacı barəsində soruşdu məlumatınız. Bəli, mən bu həddə bilirəm ki, orada olan imamzadalar ümumiyyətlə İmam Musa-i Kazım əleyhissalamın nəvələrindən sayılırlar, yəni o nəsildən sayılan şəxslərdirlər. Mənim o cür məlumatım demək olar yoxdur. O kimlərdirəndədir, onu bilirəm. İmam Musa Kazım əleyhissalamın nəvələrindəndir. Və belə o ki, Bakının əvvəldə elə girişində bir imamzada vardı. O da belə bəzi yerlərdə hətta İmam Musa Kazım əleyhissalamın qızı deyilibdir və o da mümkündür, elə qızı olmuş olar. Ancaq bir möhtərəm imamzadadırlar. Başqa imamzadalarının barəsində mənim o cür məlumatım yoxdur. Əgər artıq məlumat versəydi, mən eləyə bilərdim, qaynaq kitablardan istifadə edəm və biləm ki, bu şəxs kimdir və tarixi nəmli ola bilər. Əgər mümkün olsa, o üçüncü bacısı barəsində bəli. Sualı var, ona baxarsınız gələn verilişimizdə, bəlkə acaba ətraflı daha izah edər. İkinci sualı da Peyğəmbərin əmisi barəsində idi, sual belə idi, mən yaxşı eşitmədim. Mən də yaxşı bilmədim, Peyğəmbərin ancaq əmisi çox idi, bəziləri Həmzə kimin çox mümin idi və Peyğəmbərə Əkrəmdən yaxşı himayə edib, bəzi əmiləri Əbu Ləhəb kimi kafir oldu, müşrik oldu və Peyğəmbərin qarşısında dayandı. Ancaq əgər dəqiq sualı mən üçün eşitmədim. Prodüserdən istəyirəm ki, inşallah bu sualları dəqiq biz üçün səs biraz problemi var idi, alınmadıq dəqiq şəkildə. İnşallah sualları dəqiqləşdirib və gələn verilişimizdə cavabını inşallah təfsilatı sizə təqdim edərik. Xahiş edirəm, əziz tamaşaçılar, növbəti suala bax. Qur'anda vacib olan 4 səcdə ayəsi var ki, bu ayələri ərəbcə eşitdikdə səcdə etmək vacibdir. Sualım budur ki, səcdə ayələrini Azərbaycan dilində eşitdikdə səcdə etmək vacib deyil? Vacibdirsə, bu ayələri əvvəlcədən Azəri dilində eşitmişik. Bunun qəzasını etmək bizə vacibdirmi? Səcdə ayələrini əvvəla gərək niyə o zaman ki, insan diqqəti var və bilir ki, bu səcdə ayəsəsən oxunur, bilə-bilə əgər qulağına dəysə, vacibdir ki, hətmən səcdə eləsin. Bəzi vəl, hətta insan bilmir ki, bu səcdə ayəsidir, təvəccüh deyiləmir səcdə ayəsi kimi, qulağına da dəyir, heç ona səcdə də vacib olmur. İnsan əgər diqqət eləsə, bilsə, səcdə ayələrin oxunur, onda vacibdir ki, hətmən səcdə eləsin. Bu bir məsələ. O da o zamandır ki, bu ayələr ərəbcəsinə deyilir və əgər başqa bir dildə, farsca, azərbaycanca və ya başqa bir dillə tərcümə olunsa, bu ayələr tərcüməsinə səcdə vacib deyil. Vacib olan səcdələr o ayələrin özlərinin oxumağıdır. Əlbəttə, əgər insan özü oxuya ayəni və ya inki eşidə hər ikisində də səcdə vacib olur. Hətta Ayətullah Xamenei fətvasına əsasən, əgər bir insan özü oxuya-oxuya qulağına da elə, məsələn, olur da bəzi vaxtlar biz qulaq asırıq ayəyə və eyni halda qulaq asasa oxuyuruq da, əgər hər ikisi də olsa, iki dəfə səcdə vacib olur. Yəni, həm bir dəfə eşitməyinə görə və həm bir dəfə də oxumağına görə səcdə vacib olur. Amma tərcüməsində belə? Tərcüməsində xeyir. Bəli, cavab aydındır. Təşəkkür edirəm. Bir mesaj vasitəsilə bir sual var. Əziz həmkarlarım verdilər. Onu oxuyum. Salam, bir nəfər səfərə çıxarsa, əgər səfər etdiyi yerdə 4 aydan yuxarı qalarsa,
Həmən insan öz yoldaşından boşanmış sayılırmı? Səfərdən qayıdandan sonra təzədən gərək kəbin kəssin, yoxsa yox? Xeyr, o cür bir şey yoxumuzdur. İnsan mümkündür. Hətta illərlə bir məsələ var ki, bir nəfər öz ailəsini buraxa gedə və tapılmıyor. Bəli, elə bir bəli, məsələ var. Fikirdə varımızdır ki, əgər bir şəxsi itə və yəni heç kəs xəbər olmuyor. Birdən-birə görürsən ki, daha çıxıb gedib, heç evindən hətta vidalaşmayıb da. Elə bu cür çıxıb gedib. Qohumu ilə də heç kəs bilmir bu niyə gedib. Və yox, bu getmək də bir uzun müddət çəkər. Onda bunlar eləyə bilərlər, hakimi şəhər yanına gedələr və hakimi şəhərdən sual eləyələr. Hakimi şəhər də onun vəzifəsidir ki, elan eləyə ölkədə ki, belənçi bir nəfəri axtarın. Əgər axtarsalar bir il və tapılmasa, hər bir yerə xəbər göndərələr, tapılmaya, onda hakimi şəhərin izni ilə eləyə bilər bu qadın üçün vəziyyəti naməşəxəsdir, asılı qalmasın yaşayışı, deyə bunu eləyə bilərlər, təlaq əqdini oxusunlar, iqasını oxusunlar və onda o qadın eləyə bilər, hətta ayrı bir kişi ilə izdivac eləsin və yaşayış təşkil versin. Amma onunla başqa ayrı bir şey müsafirətə gedir. Yəni onun şərtləri də çoxdur. Bəli, o cürdür. O cürdür, bəli. İtmiş şəxs olsun, sonra axtarırlar, tapa bilmirlər. Amma mən bilirəm yer hardadır. Özüm də bilirəm nə üçün gedib. Əslən 10 il getdi, 5 il, bəli. Düzdür, şərqi bizim bir sərə vəzifələrimiz var. Eləyə bilər qadın etiraz eləyir. Bəli, etiraz eləsin ki, sən məsələn, eləyə bilməsən 3 aydan, 4 aydan artıq məsələn, evdən uzaqlaşasan, çıx gəlcinlə evə eləyə bilər bu cür bir etirazını öz həyat yoldaşına elan eləyə. Amma bunun mənası bu deyil ki, bu boşanmış sayılır və qayıdandan sonra gələ hətmən əqd oxunsun. Bəs sualın cavabı aydındır, çünki Azərbaycanda bəzən olur, iş üçün gedirlər ayrı ölkələrə uzun müddət. Belə bir məsələ yaranmır onda, azadə izah etdilər. Növbəti suala baxaq, şürək nədir? Buyur. Salam, evdə bir neçə Qur'anım var. Onlardan birini oxumaq kifayətdir, yoxsa hər birini oxumalıyam? Bəli, acaba Qur'an var. Bəli, Qur'an barəsində iki dənə məsələ var. Bir əxlaqi məsələdir, bir fiqh və əhkam məsələsidir. Əxlaqi məsələsi budur ki, xob Qur'anı deyirlər, haqqı var insanın boynunda və Qur'anı olanda bizim hamımızın borcumuzdur ki, Qur'an oxuyaq və bəziləri deyirlər, əgər Qur'an evdə ola və oxunmaya, elə o ki, Qur'an buyurub ki, məhcurdur, elə məhcur olmaqlığının nişanələrindən biri də elə budur ki, insanlar Qur'anı evdə taxçada qoyarlar qala, amma oxumayalar. Əgər əxlaqı nəzərdən bu qadın ya bu ağa sualını mətrəh eləyibdir, ərz eləməliyəm ki, əgər siz Qur'an oxumaq əhlisiz, fərq eləməz. İndi bir Qur'anla oxuyasız və ya inki hərdən bir Qur'anla oxuyasız. Əsasən, Qur'an oxunsa elə o haqqı əda olunubdur. Lazım deyil ki, insan hətmən hər dəfə bir Qur'anla, məsələn, bir kitabdan oxusun. Mümkündür insan bir Qur'anı hətta saxlayı evdə iş, lazım olmaya və ya inki fəqət məclislərdə bir görürsən, müsəlmanlar yığışırlar, möminlər bir evdə Qur'an oxumaq məclisi olur, onda istifadə olunur. Mən məsələn 20 cild Qur'an varımdır evdə, amma həmişə istifadə eləmirəm. Bəlkə ildə mümkündür bir dəfə Qur'an heyətimiz ki, bizim evdə olur, onda bu Qur'anlar istifadə olunur. Amma əgər fiqhi baxımından ki, mümkündür, məsələn, deyə olmaya, məsələn, bu artıqdır və xums gəlir mənim boynuma. Xums gəlməyə deyə istəyə bu Qur'anların hamısından hərəsini sömürsə bir səhvə oxuya, hərdən oxuya. O məsələdə diqqət eləsinlər. Əgər bu Qur'anı alanda lazım idi, istifadə eləmək qəsdi var idi. Vaxtımız da yoxdur. Bəli, onda hətmən heç işqal yoxdur. O zaman ki, lazım idi alıbdır, qomusu yoxdur. Amma əgər əvvəldən heç lazımı deyildi, ancaq elə pulu varmış, xums verməyə deyə Qur'an alıb qoyubdur məsələn evdə. Onda yaxsıdır ki, bu Qur'anları hədiyə eləsin, müminlər üçün ehtiyacı var, ta ki, ayrı borcu düşməsin boynuna. Çox təşəkkür edirəm, əziz minnətdaram. Əziz tamaşaçılar, bugünkü verilişimizdə burada
sona çatdı. Bir daha təşəkkür edirəm və xahiş edirəm suallarınızı bizim ünvanlarımıza göndərin. Hamınızı mehriban və mütəalallaha tapşırıram. Sağ qalın.